Qurban Bayramı bizim İslam aləminin bizə yadigar qoyduğu müqəddəs bayramdır. Bu bayramı dünyada bütün müsəlmanlar qeyd edirlər. Biz indi milli ənənələrimizi, milli adətlərimizi, dinimizi, milli mədəniyyətimizi keçmiş hamısını bərpa etmişik. Azərbaycan xalqı milli azadlığa nail olubdur. Özü öz taleyinin sahibidir. Ona görə də ulu babalardan qalmış Həzrəti Məhəmməd Peyğəmbərdən bizim müqəddəs kitabımız Quran-ı Kərim tərəfindən tövsiyə olunmuş Qurban Bayramını bugün biz azad və sərbəst şəraitdə qeyd edirik və beləliklə bir daha Azərbaycan xalqının həm müstəqilliyini, həm milli azadlığını, həm də ki öz tarixi ənənələrinə sadiq olduğunu bütün dünyaya nümayiş etdiririk.